Futbol üzrə Azərbaycan birinci divizyonunun ən səs-küylü 2-3 komandasından biri olan Şəmkir qış transfer pəncərəsi açılmamış fəaliyyətə başlayıb, komanda 2 futbolçu ilə güclənib. Elitaya çıxmaq yolunda əsas rəqibi Trantozu zəiflətməyə çalışan Ağqırmızılar Üçal Qarayevi heyətinə cəlb edib. Toz klubunun heyətində bombardir Rəhman Musayevin kölgəsində qalan hücumçu ikinci dövrədə Şəmkirlilərin uğurları üçün çalışacaq. Qərblilərin ikinci transferi də Toğuz futbol məktəbinin yetirməsidir. Çempionatın ilk yarısını Şərur Sporda keçirən Fərmail Əliyev komandanın yeni üzvü olub. Bu iki keçidlə yanaşı heyətə daha bir neçə futbolçu cəlb olunacaq. Mütləq transfer olacaq, onlar gizli olaraq qaldı. Çünki onların artı bir çempion ərəflərində birinci dövrədə bəs futbolçularla danışıqlar aparmışdır. Komanda mütləq gücləndirəcək. Ola bilsin bir nəfər legioner gəlsin, qalan yerli futbolçulardır, təcrübəli və komandanı kömək edən futbolçuları dəvət edəcək. İkinci dövrə komanda Şəmkir komandası ilə elə ki, layiqli yerini tutacaq. Şəmkirin qış fasiləsi üçün hazırlıq planı da müəyyənləşib. Komanda təlim-məşq toplanışının əsas hissəsini Türkiyədə keçirəcək. Komandanın artıq yığılmağı yanvar ayına yox, biz yani 23-ünə planlaşdırırıq. 20-sindən dekabrın axırına qədər yani Şəmkirdə birinci etap hazırlıq, fiziki hazırlıq yani məşqlərinə başlayacaq. İkinci etapda bizim danışmışıq, Allah qoysa 3 ya 5 arasında Türkiyəyə gedəcək. Türkiyədə 20 gün orada təlim məşq toplanışında olacaq. Orada əlbəttə istədiyimiz məşqləri, istədiyimiz oyunları, taktikanı, texnikanı, futbolsun hazırlığı və s.ə.sini hamısını çalışacaq yerinə yetirək. Qardaş ölkədə olduğu müddətdə qərblilər yoxlama oyunlarında da güclərini sınayacaqlar. Türkiyə toplanışında orada bir turnir keçiriləcək. Bir gündən bir turnir 5 oyun olacaq. Biz o turnirdə iştirak edəcəyik. Vacib artıq danışırlar, bizim prezidentlərin danışırlar gedir. O bizim əlbəttə komanda hazırlıq səviyyəsinin yüksəlməsini çox önəmli rol oynayacaq. Ondan sonra da yani gələndən sonra da yəqin biz Türkiyədə 5-6 oynayacağıq, amma komanda adını hələ deyənmərəm turnirdə kimlər iştirak edəcək. Əsas yani çıxışlarımız olacaq. Gələndən sonra da yəqin ki burada da 1-2 oyunda yolaş görüşü keçirib çempionata tam hazırlıqda başlayacaq. Komandaya futbolçularla yanaşı yeni məşqçilər də cəlb edilir. Artıq qərb təmsilçisi Mehman Yunusovla anlaşıb. Yunusov baş məşqçi Qəhrəman Əliyevin köməkçisi vəzifəsində işləyəcək. O kapitan kimi Şəmkirin heyətində 2 dəfə çempionluq yaşayıb. Orxan Cəfərzadə, İlgin Soğlu, Şəmkir.